Bu güllələr ermənilər atan güllələrdir. Ev şüşədən evin içinə dolub. Son günlər Tovuz rayonunun Ağdam kəndində atəşkəs rejiminin pozulması halları artıb. Düşmən tərəfi növbəti dəfə cəbhənin bu istiqamətində təxribat yaratmaq istəyir. Silahlı qüvvələrimizin mövqeləri və mülki şəxslər hədəfə alınır. Kənd sakinlərinin sözlərinə görə düşmən atəşkəsi pozmağa çalışsa da ordumuz onun layiqli cavabını verir. Silahlı qüvvələrimizin sərrast cavab həmləsi ilə düşmən susdurulur. Budur bu. Bəlkə deyişdirilir səhsi sizə də. Ordumuz düşmənin layiqli cavabını verir. Biz də onlara arxalanaraq, güvərlənərək öz kəndimizdə yaşayırıq. Bu axşam yatmışdıq, üzr istəyirəm. Elə bildim gecə qapıya maşın gəlir fərlənir. Durub baxanda gördüm güllələrin səsi də hamısı. Ancaq çox sağ olsun ordumuzu, biz ordumuza güvənirik. Son günlər heç dayanırlar ki, ordumuza güvənib biz burada yaşayırıq. Məlumat üçün bildirək ki, atəşkəsin intensiv pozulması nəticəsində mülki evlərə ziyan dəyib. Ağdam kəndindəki əksər evlərdə güllə izlərini görmək mümkündür. Amma bütün çətinliklərə baxmayaraq, əhali normal həyatını yaşamağa çalışır. Kənd təsərrüfatı ilə məşğul olan insanlar gündəlik təsərrüfat işlərini görür, torpaq sahələrini becərirlər. Nazir Quliyev, Aynur Nadirqızı, Baku TV, Tovuz.